Noyabrın ikisində Fuad Fərhadoğlu adına 230 nömrəli tam orta məktəbdə məktəbin fəaliyyət planına uyğun olaraq Uşaq Hüquqları Konvensiyası mövzusunda tədbir keçirildi. Tədbirdə ilk olaraq Azərbaycan Respublikasının dövlət himni səsləndi. Şagirdlərdən biri aparıcı qismində mövzu haqqında məlumat verərək bildirdi ki, Uşaq Hüquqları Konvensiyası 20 noyabr 1989-cu ildə BMT-nin Baş Assambleyası tərəfindən qəbul edilib. Bu konvensiya BMT tərəfindən qəbul edilmiş bir saziş olaraq dünyanın hər bir yerində yaşayan uşaqlara konkret olaraq müəyyən hüquqları təmin edir. Uşaq Hüquqları Konvensiyası 54 maddədən ibarət olub, hər biri ayrı-ayrılıqda bir hüquq haqqında məlumat verir. Digər şagirdlər də hərə bir növ hüquqdan danışaraq mövzunu davam etdirdilər. Sonra aparıcı çıxışının davamında qeyd etdi ki, hazırda uşaqların müdafiəsi dünyanın ən aktual məsələlərindən birinə çevrilib. Çünki müasir dünyada uşaqların hüquqları müxtəlif şəraitlərdə, evdə, məktəbdə, müəssisələrdə və s. yerlərdə pozulur. Sonra mövzu ilə bağlı foto slayd nümayiş olundu. Sonra söz məktəbin psixoloqu Nailə Talışxanovaya verildi. O isə konkret bu sahə üzrə bir mütəxəssis kimi mövzu ətrafında vacib fikirlərini bildirdi. İlk zorakılıqlar, ilk insan hüquqlarının qorunmasını da ailədə uşaqlar öyrənir. Böyüyə hörmət vacibdir. Sonda tədbir uşaqların ifasında səhnəciklər, mahnılar, rəqslər və şiir parçaları ilə davam etdi. O ki var da layıbmış, o ki var da soyubmuş. Azadın ağlamaqı aşmayıbdır çəpəri. Bu da havadan heç kəsi olmayıbdır xəbəri. Şülgəyə, böyüyəndə nə olmaq istəyirsən? Mən böyüyəndə məlum olmaq istəyirəm. Niyə müəllim olmaq istəyirsən? Uşaqlara elm və bilik öyrətmək. Şülgəyə, müəllim olmaq üçün nə etmək lazımdır? Dərsləri həmişə əla olmaq. Şülgəyə, sənin hansı hüquqların var? İstirahət etmək, sağlam olmaq, təhsil almaq, yaşamaq, o gün ifadə etmək kimi hüquqlarım. İndi bilsin bütün dünya var.